Salamlar dəyərli Mahiyyət izləyiciləri. Həzrət Məhdinin mövludu münasibəti ilə təqdim elədiyimiz buraxılışımızı davam elətdirmək istəyirik. Xatırlayırsınızsa, keçən dəfə bizim qonaqlarımız var idi və biz müxtəlif məsələləri müzakirə elədik və vaxt çatmadı deyə biz qonaqlarımızdan xahiş elədik ki, bizə təkrar vaxt ayırsınlar və bu mövzunu davam elətdirək. Mən çox sevinirəm ki, onlar vaxt ayırdılar, bizə fürsət verdilər ki, bu mövzunu birgə davam elətdirək. Hacı sahib, xoş gəlmisiniz. Bəli, çox sağ olun. Allah razı olsun. Biz də salamlayırıq bütün izləyiciləri, sizi, hacını Allah müvəffəq eləsin inşallah. Amin. Xoş gəlmisiniz. Təşəkkür eləyirəm. Hacını xoş gəlib. Çox Zəhmət sağ olun. çəkib Allah növbəti razı dəfə. olsun. Salamlayıram əziz izləyicilərdə. İstəyirəm bəzi mövzular ki, biz keçən dəfə danışmışıq, onları bir dəfə də Bəli. yada salaq. Keçən dəfə doğrudan çox xoş bir görüş oldu bizim üçün. Bəli. Həm elə biz izləyicilərlə, tələbələrlə də danışanda çox dərin məsələlərə indi. Yadınıza gəlirsə, xilaskar inancından əvvəlcə danışmağa başladıq və bunun ümumbəşər, universal bir dəyər, inanc olmağından danışdıq. Siz müxtəlif həm fitri məsələlərə, həm həyatın düzəninə, bu gedişatın bir cavaba, bir istiqamətə getdiyinə toxundunuz. Həm vəhy məsələlərinə, hətta qeyri-səmavi kitablarda bu məsələlərin gəlməyinə və s. toxundunuz. Sonra da biz daha dərinə getdik. Belə ki, Allah üçün bu mövzunun əhəmiyyətini qabartmağa başladıq. Orada həm dinin fəlsəfəsi, həm məhdəviyyatın fəlsəfəsi daha çox açıldı. İnsanın potensialının, şərafətinin reallaşması məsələlərinə toxunduq. İstəyirəm bu gün də bu mövzunu biraz da dərinləşdirər sizin köməkliyinizlə və belə bir sualla başlamaq istəyirəm. Biz keçən dəfə baxdığımız, yəni danışdığımız mövzulara baxsaq, əslində bir insanı qane eləyə bilən hər bir şeyə toxunduq. Biz Bəli. fitrətə Məncə də. toxunduq, bəli, mənəvi ehtiyaclara, insani ehtiyaclara toxunduq. Əqli müstəvidə siz dəlillər gətirdiniz ki, niyə görə xilaskar inancı var. Yəni inanclı insan üçün vəhyə toxunduq ki, vəhdə, Quranda, ayələrdə necə açıq ayələr var bu barədə. Və sual budur ki, bu qədər qane olandan sonra, bu qədər insanı, yəni hər müstəvidə belə deyim, zehnini sıfırlayandan sonra ki, biz dərsdə deyirik, bir paradoks var. Yəni həmin insan yenə də məhdəviyyat mövzusu açılanda sanki yəni hər şeyə rəğmən bir inamsızlıq, yaxud da bir mistik görünmə kimi bir paradoks var. Yəni bu etiqad, bu hər şeyin bizi qane eləməsinə rəğmən biz reallığa qaydanda, yəni insanın yaşamına qaydanda yenə xilaskardan uzaq, yenə bu mövzular zehnimizdə bizə yaxınlaşmır, bizə qeyri-adi, mistik kimi gəlir və bu sanki bir boşluq kimi bizlə o inanc arasında qalır. İstəyirəm Sanki bir bu eşq, paradoksu... hərarət yoxdur, hə, belə. Bəli, və reallıqda da gerçəkləşmir sanki bizim həyatımızda bu məsələlər. Halbuki dediyim kimi də biz bütün müstəvilərdə bu mövzunu Düz. izah eləyə bilirik. Bəli, İstəyirəm bu bəli. paradoksu aradan qaldıraq və niyə bu mövzu hələ də bizə mistik görünür? Bunu aydınlaşdıraq birinci. Bəli, çox yerində olan bir sualdır ki, bu qədər məhdəviyyət inancına dair dəlillər var. Həm fitri dəlillər, həm əqli dəlillər, həm səmavi dəlillər. Ümumiyyətlə bu mövzuda söz-söhbət belə deyək, tarixin lap əvvəllərinə gedir, çatır. Məhdəviyyət mövzusu, xilaskar mövzusu dedik ki, hətta Tövratda, İncildə və başqa səmavi kitablarda, hətta müqəddəs kitablarda gəlib bu mövzu. Bununla belə yenə də insanlar bu mövzuya mistik yanaşırlar, sanki bir nağıl kimi, əfsanə kimi və bir xəyal kimi insanlar bunu başa düşürlər
və real bir mövzu kimi görmürlər bunu. Bəli, təbii ki, burada müxtəlif səbəblər var. Bu qədər əqli dəlillər, fəlsəfi dəlillər, fitri dəlillər olmağa baxmayaraq insanların niyə görə bu mövzuya qeyri-real yanaşmaları bir neçə səbəb burada göstərmək olar. Birinci səbəb bundan ibarətdir ki, İmam Mehdi əleyhissalamın varlığı, İmam Mehdi əleyhissalamın barəsindəki sözlər, söhbətlər düzdür, həqiqətdir. Amma imamın özünün, belə deyək, insanlar arasında olmaması, insanların imamla canlı ünsiyyətin olmaması və elə bil, sən kimdənsə danışırsan, amma o şəxsi göstərə bilmirsən. O şəxs dinləyicilərə həmin şəxsi təqdim edə bilmirsən və dinləyicilər onunla özlərinin arasında çox düz qeyd elədiniz ki, bir boşluq hiss edir ki, yəni mənə elə bir həqiqətdən danışır ki, mən o həqiqəti duya bilmirəm, ondan sonra hiss edə bilmirəm, görə bilmirəm və istər-istəməz həmin o boşluq yaranır. Məsələn, peyğəmbərlər və digər məsum imamlar, Allah övliyaları, onların barəsində danışanda çox vaxtı bu boşluq yaranmır. Niyə görə? Çünki həm vaxtı ilə insanlar həmin peyğəmbərlə, həmin imamla, ilahi övliyalarla həm canlı ünsiyyəti olub və tarix onun kifayət qədər fəzilətlərinin, kəramətlərinin, həyat tərzinin şahidi olub. Eyni zamanda da həmin övliyadan, həmin məsumdan əsər əlamət də qalıb. Məsələn, onun həyatı əgər tarixdə bir əlamətdirsə, onun qəbri, onun ziyarətgahı, onun məsələn adına olan yəni İmam Zaman əleyhissalam bu barədə fərqlidir. Digər peyğəmbərlərlə, övliyalarla bu barədə fərqlidir. Yəni, imam demək olar ki, heç insanlar arasında insanlarla canlı ünsiyyətdə olmayıb. 5 yaşında qeybə çəkilib və təxminən 70 ilə yaxın kiçik qeyb dövrü olub və bu dövrdə də xüsusi nümayəndələr vasitəsilə insanlarla əlaqə saxlayıb və ondan sonra da imamın böyük qeyb dövrü başlayıb. Ona görə də İmam Zaman əleyhissalama inanc insanlarda həmin o boşluğu yaradır ki, mən elə bir imam haqqında danışıram, elə bir insan haqqında deyək ki, dinləyirəm, amma onunla mənim aramda məni ona yaxınlaşdıracaq nəsə bir şey yoxdur. Ən azından məsələn bir qəbri olaydı, məsələn, dünyadan köçmüş sayılsaydı əgər. Gedib məsələn, bugün Həzrət Əli əleyhissalam, ya Peyğəmbərimizin özü, ya məsələn Kəbə evi Allah evi sayılır və yaxud da digər məsumların Kərbala bizə deyir, İmam Hüseynin özünü ziyarət edir. Bəli. Yəni biz gedirik həmin yerdə, sanki o eşitdiyimiz tarixdə oxuduğumuzu orada canlı yaşayırıq və Kərbala, İmam Hüseyn, Aşura bizə çox yaxın gəlir, çox doğma gəlir. Və sanki məclisin də keçirdəndə həmin o hadisənin içində özümüzü yaşamış kimi hiss edirik. Amma bu İmam Zaman ağayla bağlı belə bir məsələlər yoxdur. Düşünürəm ki, bir səbəb budur ki, insanlara bu biraz real gəlmir, qeyri-həqiqi gəlir. Əlbəttə, bu boşluğu doldurmaq üçün nə etmək lazımdır? Bunun özü də bir sualdır ki, bu boşluğu doldurmaqdan ötürü gərək insanlara mütəmadi məhdəviyyət mövzusunda danışıla. Məhdəviyyət mövzusu biz yəni ayə və hədislərə baxanda, məsumlarımızın da həyatına baxanda hətta görürük ki, birinci peyğəmbərdən üzü bu tərəfə elə bir imam olmayıb ki, məhdəviyyət mövzusuna toxunmasın. Biz əgər məhdəviyyət mövzusunu bir mövzu kimi götürüb peyğəmbərin həyatına aparsaq və digər imamların həyatına aparsaq, görərik ki, onlar da həyatlarında kifayət qədər bu mövzudan danışıblar. Məsələn, Peyğəmbərimizin özü özündən sonra 12 xəlifənin olduğunu qeyd eləyəndə bir çox hədislərdə ad-bad sayır və 12-ci imama çatanda
buyurur ki, onun adı mənim adımdır, onun içi qeyb dövrü olar. Hətta məşhur bir söz var ki, dünyanın qurtarmağına bir gün qalmış belə Allah o günü o qədər uzadar ki, ta bu fərəc, zuhur gerçəkləşsin. Yəni, Peyğəmbərimiz və digər məsumlarımız da bu mövzuya kifayət qədər yer ayırıblar. Ələlxüsus, məsələn, biz imamların dövrünə baxanda İmam Rıza əleyhissalamın dövründə daha çox hədislərin, məsələn, Həzrət Əli əleyhissalamın, İmam Hüseyn əleyhissalamın, yəni bunlar hamısı ona görədir ki, yəni onlar da sanki bilirdilər ki, insanlarla imam arasında bir fasilə yaranacaq və insanlar bu mövzuya ola bilsin ki, mistik yanaşsınlar. Amma yenə də onlar bu mövzunu daha da gündəmdə saxlayıblar, aktual ediblər. Bir də Və- hədis də, üzr Bəli, istəyirəm, bəli. ki, deyir, o qədər gecə olacaq ki, insanlar inamını itirəcək. Bəlkə də elə buna hazırlıq üçün imiş. Bəli, bəli. Yəni imamlar özləri də insanlara mistik gəlməsin deyə bunu həmişə aktual bir mövzu kimi bilirsiniz, o belə bir söz var, deyir, gözdən uzaq olan qəlbdən iraq olar. Yəni gözdə olmayan, göz önündə olmayan yavaş-yavaş unudulub gedər. İnsan psixologiyası belədir. Bəli. Ona görə də biz gərək məsələn hər namazdan sonra fərəz duasını oxumağımız və məhdəviyyət mövzusunda biz dəfələrlə danışmağımız və hər cümə günü imamın bir növ günü olmağı xatırlamağımız, cümə günü eyni zamanda da elə bir imamın günüdür. Bəzi hədislərdə də var ki, Bəli, cümə bəli. günündə zuhur eləyəcək. Yəni bunlar hamısı bunun üçündür ki, insanlara bu mövzu nağıl kimi gəlməsin. Amma bir məsələ də var burada ki, insanlar İmam Mehdi əleyhissalamın timsalında imamətə aşiqdirlər. Bunun elə bir bu boşluğun bir belə deyək, faydası da bundan ibarətdir ki, bir var məsələn mən hansısa bir peyğəmbərin, imamın özünü görmüşəm, ondan sonra onun həyatından kəramətlər, möcüzələr görmüşəm və onunla ünsiyyətdə olmuşam. Ən azından onun əsərləri ilə mən ünsiyyətdə olmuşam. Bu mənə bəli, real gəlir, həqiqi gəlir və mən bunun haqq olduğuna inanıram. Amma İmam Zaman əleyhissalam ki, bu barədə fərqlidir. Mən İmam Zaman əleyhissalamın varlığına inanmağımla eyni zamanda onun imamətinə bir növ meyllənmiş oluram. Mən imamın şəxs olaraq özün yox, o rütbəsini elə bir növ rütbəsinə aşiq oluram mən. Yəni İmam Zamanı sevənlər şəxs olaraq onu görməyiblər, sevə də bilmirlər. Amma İmam Zaman əleyhissalamın məqamı var. O ki, biz deyirik, yer üzündə gəlib haqqı, ədaləti bərpa eləyəcək. Bəli, sanki insanlar o haqqın özünə, ədalətin özünə, məhdəviyyət inancında belə bir incə nöqtə var ki, şəxsə yox, həmin o imamətə. Yəni imama yox, onun missiyasına aşiq olurlar ki, yəni bu da təbii ki, İmam Zaman əleyhissalamın, İmam Həsən Əskəri əleyhissalamın övladı, Fatimə balasının övladı ilə həyata keçəcək. Amma insanlar burada imamətin özünə aşiq olurlar. Və burada bu çətinliyi aradan qaldırmaqdan ötürü dediyimiz kimi gərək bu mövzunu həmişə gündəmdə saxlayasan. Yəni imamı tanımaq, söhbət İmam Zaman əleyhissalamla gedir. İmamı sevmək burada çox çətindir. Başqa məsələn imamları sevəndə belə deyək, biz onların fəzilətlərini görüb aşiq olmuşuq. Onların tarixini eşidib aşiq olmuşuq. Amma imamı sevmək, İmam Zaman ağanı sevmək çətindir. Çünki heç nə görməmişik. Sanki biz Allahı da görməmişik. Allahı sevmək də biraz insan üçün çətindir. Görmək. Orada ən çox İmam Hüseyni çox sevirik. Çünki Kərbalası bizə daha onu real göstərir. Həm də üstəgəl İmam Hüseyn ağadan ki, siz ad gətirdiniz, biz bayaq ki sözüm ki, o İmam Zaman ağada elə bir imamətə aşiqdilər. İnsanlar imamları sevirlər, Peyğəmbəri də sevirlər. Amma bu sevginin biz kökünə baxanda, onun biraz əsasını təhlil eləyəndə görürük ki, onlar məzlum olublar həyatda, məsumlarımız.
və insan özünə bir sevən insan kimi, imamı sevən insan kimi sual verir. Görəsən mənə imamı sevdirən onun imamətidir, yoxsa məzlumiyyətidir? Bu da bir psixoloji nüansdadır. Bəli, bəli. Mənə onun çəkdiyi axı insan bir məzlumu görəndə o dəqiqə istər-istəməz halına acıyır. Sevməsə də onu sevir. Hətta adamın sevmədiyi bir insandır. Hətta acığı gəldiyi bir insandır. Amma eşidəndə ki, başına bir müsibət gəlib, istər-istəməz ona qarşı o aqresiya gedir, bəlkə də sevgi yaranır. Mehribançılıq yaranır ona qarşı. Biz imamları sevirik. İndi bir sevən insan kimi gərək özümüzə sual verək. Bizə imamları sevdirən nədir? Onların imamətidir, yoxsa onların məzlumiyyəti? Biz belə deyək, məzlum imamı sevirik. Biz elə dəqiq deyil ki, imamı sevirik. Biz məzlumu sevirik. Bəli, insanlar da baxırsan ki, həqiqətən də imamları sevirlər. Amma İmam Zaman biraz fərqlidir. İmam Zaman məzlum imam deyil. Bəlkə də bu da biraz əlaqəlidir, Hacı. Bu da, bəli, çox bəlkə də əlaqəlidir ki, yəni biz İmam Zamanda məzlumiyyət yoxdur. İmam Zamanda əksinə iqtidar olacaq. İmam Zamanda güc olacaq. İmam Zaman artıq məzlum imam yox, müqtədir imam sayılacaq. Qüdrətli imam sayılacaq. Hacıca, bağışlayın bir məsələ deyim, sözünüzü kəsirəm, onu davam eləyin. Bu çox yaxşı nüansdır. Ona görə də, elə siz deyincə mənim yadıma düşür ki, hədislər İmam Zaman aşiqlərini, İmam Zaman müntəzirlərini elə fəzilət deyir. Məsələn, deyir ki, hər kəs onun aşıqı olsa, onun müntəziri olsa, elə bir Peyğəmbərin yanında Bədirdəki kimidir. Elə bir Peyğəmbərin o xeyməsindəki kimidir. Elə bir İmam Zamanın adam fikirləşir ki, bəzən insana belə gələ bilər ki, çünki o müqtədir imamın yanında olur da, onun intizarını çəkir. Amma sanki bu iş çətindir və kimsə bunu alındıra bilibsə, o kimlik cəhətindən sanki qabağa gedib. Necə? Yəni bu işə bir insan İmam Hüseynin aşiqi olmaq çox asandır. Ona görə də elə Peyğəmbər Əhl-Beyt biz İmam Hüseynə deyib ki, heç olmasa minimuma tərəf gedin, tapın. Amma birdən bir insan İmam Zamanı çox diqqətlə saxlasa, bəyək siz buyurdunuz ki, cümə günləri gərək diqqət eləyəsən, fərəc oxuyasan filan. Onun eşqini ələ gətirmək artıq iman istəyir. O Allah Peyğəmbər buyurur ki, Allah ey Əbu Zər, Allaha elə ibadət et ki, sanki onu görürsən. Hərsən sən onu görmürsən, o səni görür. Yəni demək istəyir ki, çətindir Allahı görürmüşsən kimi ibadət eləmə. Amma birdən bir kəs bu bilgiyə, bu informasiyaya iman gətirsə və bu imanının üzrü üstündə çalışsa, İmam Hüseynin aşiq olmaq asaddır. 2 dənə roza eşidən kimi insan aşiq olur. Amma İmam Zaman həm məzlumiyyəti real məzlumiyyət deyil. Zaten o məzlumdur, amma elə tanınmadığına görə bir mənada məzlumdur. Və bu məzlumiyyətini kimsə, siz yaxşı deyirsiniz ki, görəsən biz imam aşiqiyik, yoxsa məzlumiyyətinin aşiq. İndi birdən onun məzlumiyyəti ki, Kərbaladakı kimi doğranmış bir halda deyil, başı kəsilmiş bir halda deyil. Birdən bir insan onun müntəziridirsə, birdən bir insan onun aşiqidirsə, doğrudan da o yenə də hansısa bir kimlikdən xəbər verir. Bəlkə də hədislər ona görə deyir ki, kim əgər onun müntəziri və aşiqi olsa, sanki onun xeyməsində olan kimidir, Peyğəmbərin yanında Bədirdə döyüşən kimidir. Sonra deyir ki, əfsəlül əmal fi ümməti intizarul fərəc. Ümmət onun intizarını çəkmək ən üstün əməldir. Niyə? Bəlkə də ona görə ki, bəlkə də siz də bilmirəm, bəlkə də ona görədir ki, çünki bu iş çətindir. Bu iş üçün sən artıq belə deyək, təmərküzləşməlisən bu etiqad. Bəli, səfərbər olmalısan. Bəlkə də buna görədir. Özünü hazır eləməlisən ona. Baxın, mən tarixdən bir dənə də nümunə gətirmək olar ki, baxın, Peyğəmbərə 40 yaşında Allah Peyğəmbərliyi verdi. 40 yaşında. 40 yaşına qədər insanlar Peyğəmbəri əxlaqlı, əmanətdar, gözəl insan kimi qəbul eləyirdilər. Amma 40 yaşından sonra Peyğəmbər artıq ki, başladı Peyğəmbərlik etməyə, həm də Peyğəmbərimizin vilayəti vardı, imaməti vardı. Eyni zamanda, məsələn, İbrahim Peyğəmbər kimi Peyğəmbərdən də Ən-Nəbiyyü əvla bil müminina min ənfusihim. Əhzab surəsində buyurur ki, Peyğəmbər sizə övladı, yəni innəmə vəliyyukumullah və rəsuluh. Sizin vəliyiniz Allahdır və Peyğəmbərdir. Yəni Peyğəmbərin vilayəti var insanların üzərində, hakimiyyəti var, ağalığı var. Yaxşı.
həmin o 40 yaşından sonra peyğəmbərin o vilayətin görəndə, nübüvvətin görəndə artıq insanlar başladılar peyğəmbərə qarşı dönük çıxmağa. Peyğəmbəri əmanətdar, peyğəmbəri gözəl əxlaq sahibi kimi qəbul edənlər indi peyğəmbəri qəbul eləmir. Baxın, Təkəbbür bəlkə də. Həzrət Əli əleyhissalamda da bu olub. Həzrət Əli əleyhissalam nə qədər məzlum idi, hamı axışırdı evinə. Amma elə ki gəldi, xilafətə sahib oldu, 5 ilə yaxın Həzrət Əli əleyhissalam, Həzrət Əlini xilafətə gətirənlər özləri Həzrət Əliyə qarşı müharibə elan edilər. Təlhə ilə Zübeyir. Bəli, bəli. Yəni tarix bizə göstərib ki, insanlar bir insanı, yəni peyğəmbəri peyğəmbər kimi sevmək lazımdır. Çox düz. Gözəl əxlaq sahibi kimi sevməyə nə var ki? Sən onun ağalığını sevəsən, rəhbərliyin sevəsən. Bəli. Bəli, Əli əleyhissalamda məsələn Həzrət Əli əleyhissalamın imaməti olmasaydı, Həzrət Əli əleyhissalamın bəlkə də həyatda düşməni olmayacaqdı, müxalif olmayacaqdı. Çünki ədalətli insanı, gözəl insanı hamı sevəcək. Amma o gözəl insan kimi sevdiyimiz insan səhər durub bizə başlasa hökm verməyə, hakimiyyət qurmağa bizim üzərimizdə, artıq burada tarix də göstərir ki, həmin o dost olanlar, sevənlər, o söz bizə qüvvət, yəni insanın əsl kimliyi burada çıxdı üzə. Ki, bu sən demə bunu sadəcə gözəl insan kimi sevir. Amma rəhbər kimi, peyğəmbər kimi, imam kimi, əsas o sevgidir. Bizi də o sevgiyə çatdıran, bəli, o əxlaq sahibi kimi, gözəl insan kimi sevmək, o bir müqəddimədir, o bir vəsilədir, bizi aparsın, biz onu imam kimi sevək, rəhbər kimi sevək. İmam Zaman əleyhissalamda bu var. Yəni, ona görə çətindir ki, biz onu görmürük, əxlaqını da görməmişik, möcüzəsini də görməmişik, heç nəyin görməmişik, amma bizə deyirlər ki, onu istəmək lazımdır. Yaxşı ki, elə imaməti var idi. Yoxsa mən Bəli, fikirləşirəm ki, təkcə xilaskar kimi sevə bilməyəcəkdir. Əslində elə məzlumiyyəti də budur ya. Bir dəfə də bir məzlumiyyəti var ki, elə budur. Bəli. Ki, məzlumiyyəti elə bundadır ki, ağa, yəni özü də görür ki, yəni insanlar onu sevməkdə çətinlik çəkir. Düzdür. Amma əsl sevgi budur. Əsl sevgi. Kim bura çatsa əsl sevgiyə çatır. Bəli. Və üstəgəl də İmam Zaman əleyhissalam da məhz həmin vaxt zuhur eləyəcək ki, çünki insanlar məzlum imamı sevməyə öyrəşiblər. Məzlum imamı qəbul etməyə öyrəşiblər. Amma muqtədir imamı qəbul etmək məsələsi var. Görsənir ki, hələ imamın gəlməməsinin, zuhurunun, fərəzin təxirə düşməsinin bir səbəbi də budur. Yəni, bizdədir problem ki, biz məzlum imamı qəbul etməyə öyrəşmişik, amma bəşər qüdrətli imamı qəbul etməyə öyrəşməlidir. Çox qəribədir hacım. Bir şeydə deyir ki, İmam Hüseyin əleyhissalamın barəsində çox məşhur sözdür də bu. Bunu alimi də deyər, xətibi də deyər. Nə bilim, hər kəs deyər ki, ya Əbu Abdillah, leytə kuntu məkum fəəfuza fawzan azimə. Kaş sənlə bir yerdə olaydım mən. Sən Allahın imamısan. Mən sənə qoşulaydım və o feyzə nə? Bu imam diridir və var. Və bugün bizim də köməyimizə bir mənada ehtiyacı var. Bu sözü İmam Hüseynin Kərbəla Məhərrəmində ağlayaraq deyirik. Amma burada doğrudan bu Sevinç xanım sualda elə onu deyir də ki, sanki bir paradoks var ki, biz bilgilərimiz var. Doğrudan da bu sözü hər bir xətib, hər bir rozaxan deyəndə bütün məscid cəmaəti hamı ağlayır və hamı elə dilində bu sözü zümzümə eləyir. Ərəbisini bilməsə Azərbaycan zədisində zümzümə eləyir ki, ya babla, kaş mən də o gün olaydı və sənə kömək eləyəydim. Amma bu gün doğrudan da bu var. Elə İmam Hüseynin davamçısı var və bunun missiyası belə götürəndə digərlərinkindən də daha yuxarıdır. Çünki həmin bu o qlobal ümumi bəşər dövlətində hakim olacaq və Allah istəyən həmin o dövləti qurmaq üçün çalışır. Amma doğrudan da sanki o siz bayaqdan sadaladığınız o mistikliyə aid olan bir şeylər insanı bundan qəflətdə saxlayır. Doğrudan da siz orasına deyirsiniz, insan buna cəhd eləməlidir. Əgər cəhd eləyib burada alındırsa, onda o məzlumiyyətdən dolayı aşiq deyil. Real aşiqdir. Yəni həqiqəti əli ilə qazanıb, sanki qazanıb onu. Bəli. Hətta məsələn biz
tarixdə belə aşiqlərin misallarını da göstərmək olar. Elə neçə dəfə İmam Hüseyn ağanın adı gəldi, elə İmam Zaman ağanın da İmam Hüseynlə bir bağlılığı da var. Hətta məsələn İmam Zaman əleyhissalam hədislərdə var ki, Həzrət İmam Hüseyn əleyhissalamın övladı kimi özünü tanıtdıracaq insanlara. İmam Hüseyn əleyhissalamla bağlılığı belədir ki, deməli İmam Hüseyn əleyhissalamın ətrafında olan insanlar, məxsusən də Həzrət Əbəlfəzl ağa, İmam Hüseynin nəyəsə görə sevmirdi, elə imam kimi sevirdi. Bəli. Yəni o cür aşiqlər göstəriblər ki, məsələn, mən elə buna qardaşım da desəm, yeri var, haqdır, amma demirdi. Niyə? Çünki qardaş kimi baxmır. Düzdür. Mövla kimi baxır, ağa kimi baxır. Yəni, Həzrət Əbəlfəzl ağa, Kərbəla şəhidləri göstərir ki, imama gərək belə aşiq olasan. Nəinki məzlumiyyətinə görə. Və üstəgəldə biraz da qabağa geçsək, Həzrət Fatimə-i Zəhra salamullahi aleyhanı misal gətirmək olar. Həzrət Fatimə-i Zəhra salamullahi aleyha Həzrət Əlini müdafiə edirdi. Həyat yoldaşı kimi müdafiə edirdi? Xeyr, imamımdır deyə müdafiə edirdi. Ona görə Həzrət Fatimənin həm məqamı öz yerində, həm də Həzrət Fatimənin o fəaliyyəti, mübarizəsi ona görə əzəmətlidir ki, o həyat yoldaşımdır deyə mən qalxmışam. Bəli, hər xanım əgər görsə ki, həyat yoldaşına nəsə tənələr olur, ixtilaflar və yaxud da nəsə bir təzyiqlər, müəyyən qədər öz etirazını bildirər, öz mübarizəsini aparar, xanımdır. Amma Həzrət Fatimə, Həzrət Əli imamımdır deyə mübarizəsinə başlayır. Yəni, tarixdə görsənir ki, insan gərək imamətə aşıq ola. Nəinki məzlumiyyətə. Və buna nə vaxtı insanlar gəlib çata bilsə, mənə elə gəlir ki, zuhur həmin vaxtı reallaşacaq ki, artıq bəşər məni imam kimi qəbul etməyə hazırdır. İmam kimi qəbul etməyə hazırdır. Və üstəgəldə İmam Zaman əleyhissalamı o məhdəviyyəti, o mistik eləyən səbəblərdən biri də imamın, belə deyək, o həyatda, elə həmin o sözün davamı olaraq, həyatda onun biz canlı ünsiyyət qurmamağımı, qeybdə olması. Amma biz tarixdə baxırıq ki, bəli, peyğəmbərlər olub ki, qeybdə olublar. Məsələn, müddət az olsa da, amma bu olub. Məsələn, Həzrəti Musa peyğəmbər 40 gün qövmündən aralanıb və digər peyğəmbərlərdə gətirmək olar bunu, misal olaraq gətirmək olar. Həzrəti İsa'da gətirmək olar və başqa peyğəmbərlər, mən danışa-danışa, o tarixdə var elə peyğəmbərlər, Yunus peyğəmbərin özü qövmündən bir müddət aralanır. Yəni, tarixdə görsənir ki, Allah övliyası əslində cəmiyyət üçündür, insanlar üçündür, yəni bəşəriyyət üçündür. Amma olub ki, bir müddət uzaq dururlar. Məsələn, Peyğəmbərimizin özü 3 il gizli təbliğ edib. Peyğəmbərimizin özü Peyğəmbərliyə qədər nə qədər olub ki, o mağarada gedib ibadət edib. 40 gün hətta Peyğəmbərimiz cəmaatdan uzaq durub. Yəni, bu müddətlərdə, bu vaxt ərzində Allah övliyaları görür ki, insanlardan sanki özlərin kənara çəkiblər. Və məsələn, İmam Rza əleyhissalamın özündə görürük, İmam Cavad əleyhissalam, Məhəmməd Təqi əleyhissalam və digər sonuncu imamlara yaxınlaşdıqca görürük ki, onlar yavaş-yavaş cəmiyyətdən uzaqlaşıblar. Və hətta məsələn, İmam Rza əleyhissalamda olub ki, gəlib sual veriblər, İmam Rza əleyhissalam onu öz alimlərinə yönəldi, bu sual verəni. Məsələn, deyib, filan yerdə bizim, deyək ki, Zəkəriyyə ibn Adəm, səhv eləmirəmsə, İmam Rza, o alimdən, ağadan niyə soruşmursunuz, gəlin məndən soruşursunuz? Deyirsiniz, qeybət öyrəşdirirdilər. Bəli, yavaş-yavaş qeybə hazırlayırlar insanları ki, yəni bir zaman gələcək, insanın nemət əlində olmayacaq. O bahalı nemət, imamət kimi bahalı nemət insanın əlində olmayacaq. Əlində olmayanda artıq Allah da gözləmə mövqeyində olacaq. Hətta Quranda bir ayə var. وَانْتَظِرُوا
İnni ma'akum minəl muntazirin. Çox maraqlı ayə. Hə, Deyir, siz gözləyin, mən də sizlə birgə gözləyənlərdənəm. Yəni biz baxırıq ki, İmam Zaman əleyhissalamı əgər biraz o əfsanə eləyən, nağıllara bənzədən onun qeybdə qalmasıdır. Amma qeybdə qalmağın da özünə məxsus dəlilləri var və səbəbləri də var həmçinin. Məsələn, adam sual verə bilər ki, bu ağa varsa niyə gəlmir? Gəlsin də, bəs bu qədər 1000 ildən yuxarıdır, hamı deyir gələcək, bəs niyə gəlmir? Tarixdə hətta olub, Nuh Peyğəmbərin zamanında ki, ümmətə bəla istəyib, bəla gəlməmişdən qabaq, Cənab-ı Cəbrəil ya hansısa bir mələk vasitəsilə Həzrəti Nuh'a xurma gətirib ki, bu dəni ək, haçan böyüsə, bar versə, onda bəla gələcək. Və tarixdə var ki, neçə dəfə, zahirən 7 dəfə bu hal təkrarlanıb, amma bəla gəlməyib. Sonda amma reallaşıb. Sonda bu şey həqiqətə çevrilib. Yəni, insanlara artıq o deyilir, söz deyilir, vədə verilir, amma olmur. Vədə verilir, olmur. Bu da insanların imtihanıdır. Bu da insanların ələkdən keçməsidir ki, insanlar yavaş-yavaş o qədər ələkdən keçsinlər ki, ta o xalis və saflar qalsın. Ki, axirət zamanın da imtihanları hədislərdə var ki, çox ağır olacaq və bir çox yenə də səbəblər var. Ağanın yaşı. İmam Zaman əleyhissalamın yaşı ki, yəni bu qədər yaşda axı, amma biz baxırıq görürük Quran-ı Kərim 950 il Nuh Peyğəmbərin ömrünü deyir. Hələ ki, tarixdə 2000-2500-ə qədər deyənlər var. Yəni imamın deyək ki, yaşı 1000 yaşı keçib, bu adama biraz mistik gəlir. Bunun biraz, bilirsiniz nə cürdür, elə bir İmam Zaman barəsində elə məsələlər var, elə mövzular var ki, eşidən adam biraz elə bir həqiqətə yaxın bilmir bunu. Həm də görməmişik axı, o qədər uzun yaşayırlar. Bəli, elə bir uzun yaş görməmişik, amma bizə, belə deyək, Quran-ı Kərim bu arədə xəbər verir ki, yəni belə insanlar olub. Hətta məsələn bir ayə var Quran-ı Kərimdə Həzrəti Yunus haqqında. Yunus haqqında var ki, deyir, "Lavla kana minəl musabbihin ləlləbithə fi batnihi ila yevmi yub'asun." Deyir, əgər Həzrəti Yunusin zikirləri olmasaydı, biz onu balığın qarnında qiyamətə qədər saxlardıq. Deməli mümkündür. Bəli, deməli mümkündür. Yəni çox şey var ki, məsələn, insana nağıl gəlir. 309 il Əshab-ı Kəhf yatıb. 100 il Üzeyir Peyğəmbər yatıb, Quran-ı Kərimdə danışır bu əhvalatları. Yəni, bir adam məsələn, İmam Zaman ağanın, belə deyək, yaşını önə çəksə ki, bu insana biraz mövzunu mistik kimi gətirir. Həzrəti Yunus Peyğəmbər barəsində o cür söz deyir. Və yaxud da biz realda elə yaşamış, min illərlə yaşamış Peyğəmbərlər olub. Tarix də bunu xəbər verir. Yəni, bunlar hamısı dəlildir buna ki, insan, belə deyək, sonda xilaskar barəsində nəsə eşidəndə o insana mistik kimi gəlməsin. Mən eşənməlim, arada danışıqlarda bu sözü tez-tez deyirəm. Deyirəm ki, yaxşıdır ki, Quran-ı Kərim müəyyən kəramətlərdən danışıb. Bəli. Müəyyən kəramətlərdən danışıb. Elə hadisələrdən danışıb ki, biz baxırıq, görürük ki, o hadisələrdə, belə deyək, maddi səbəblər yoxdur. Bu artıq fövqəl-təbii, fövqəl-maddə bir hadisədir. Və Quran-ı Kərim də bunu təsdiqləyir, danışır və biz əqli, fəlsəfi baxımından da baxsaq məsələyə, bəlkə də ağlımızla da biraz oturub düşünsək, ağlımız da onu təsdiqləyəcək. Məsələn, deyir, insanın, deyək ki, saç ağarır, saqqal ağarır, amma qaş ağarmır, cavan qalır həmişə. Bunun elə özü bir dəlildir ki, insan qocaldıqca onda, məsəl üçün, hansısa bir hissə cavan qalır. Bu, İmam Zaman əleyhissalamın da yaşında necə cavan qala bilər bu? Necə qala bilər? Qocalıq yoxdurmu? Bəli, bunlar hamısı göstərir ki, mümkündür bu hallar. Yəni, əqli baxımdan da mümkündür. Quran-ı Kərim də təsdiqləyir.
ki, Üzeyir peyğəmbər haqqında 100 il yatır, ayılır, görür ki, Quran-Kərim özü buyurur ki, bax, deyir, yeməyinə, içməyinə. Ləm yetəsənnə, belə bir ifadə var. Deyir, bax, yeməyinə, içməyinə, onlar köhnəlməyib. İndi bir miqdar süd götürüb öz üçün, biraz su götürüb, biraz nə bilim, müəyyən yemək götürüb, ağılla hesablayırsan ki, bu yemək məsələn 5 gün soyuducuda qalsa xarab olacaq. Amma 100 il qalır, Qurani-Kərim buyurur ki, ləm yetəsənnə. Özdə ləm yetəsənnə sözün elə deyir ki, elə bir ki, ilin keçməsi buna aid olmayıb. Sənə sözündəndir ləm yetəsənnə. Sənə yəni il. İlin keçməsi nəyisə köhnəldir. Qüvvədən salır. Amma Quran buyurur ki, sanki il başqa şeylər üçün keçib, bunun üçün keçməyib. Bu elə indi qalıb. Baxın, Quran-Kərim özü buyurur ki, bəlləbithtum mi'ətə amin ki, sual verir, nə qədər yatdın? Kəm ləbithə? Deyir, ləbithtu yevmən əv bə'də yevmin. Bir gün ya yarım gün yatmışam. Quran buyurur ki, bəlləbithə mi'ətə amin. 100 il yatmışsan sən. Bu 100 ildə sənin yeməyin, içməyin çürüməyib, xarab olmayıb. Bu nəyə dəlalət edir? Əgər biz bu ayəyə iman gətirmişiksə, mən indi əqli dəlillə yox, nəqli dəlillə danışıram ki, əgər biz bu ayəyə iman gətirmişiksə, bu ayə açıq-aşkar bir dənə kəramət göstərir bizə. Ümumiyyətlə biraz da məsələni dərinləşdirsək, Quran buyurur, ləqəd kərrəmna bəni Adəm. Biz Adəm övladlarını kəramətli yaratmışıq. Səhv eləmirəmsə, mərhum Bəhcət ağanın sözüdür, deyir, insanlarda biz kəramət görəndə təəccüblənirik. Amma əslində insanlarda kəramət görünməyəndə təəccüblənmək lazımdır. Biz təəccüblənirik ki, bunda qeyri-adi bir şey baş verdi. Amma halbuki təəccübə ehtiyac yoxdur. Bu elə ləqəd kərrəmna bəni Adəm. Kəramət Allah bunun zatında qoyub. Bunu yaradanda qoyub. Ona görə də biz müəyyən məsələlərə diqqət eləsək, istər ağlımızla və istərsə də Qurani-Kərimlə ki, ən böyük sübut elə Qurani-Kərimdir, mənə elə gəlir ki, o mistiklik aradan qalxar İmam Zaman ağayla bağlı. İstər yaşla olsun, istər qeybətinə olsun. Bir də bizə mistik kimi bilirsiniz nəyə görə gəlir? Bizə bəzən belə deyirlər ki, məhdəviyyət inancını mövzu eləyib danışanda və deyəndə ki, bir xilaskar gələcək, deyirlər bu məhrum insanların, hər şeydən məhrum olan, zəif insanların sadəcə xülyasıdır. Axı, məsələn, adam istəyinə çatmayanda nəsə bir arzu düzəldir özü üçün. Boşluq qalır və o boşluq nə ilənsə dolur insanın içərisində. Deyir, əslində məhdəviyyət inancı xülyadan başqa bir şey deyil. Qarşı tərəfin elə bir dili ilə danışırıq ki, yəni sadəcə qüdrətə əli çatmayıb, həmişə zəif qalıb, zəiflərin bu nə idi? İnancıdır. Amma biz baxırıq, görürük ki, xeyr, dünyada qüdrətli insanlar bu mövzuya inanıb. Məsələn, Peyğəmbərdən, məsumlardan qüdrətli yoxdur. Bunlar əgər inanıblarsa bu mövzuya ki, xilaskar gələcək ki, ötən dəfə danışdıq, insanın fitrəti də üstəgəl buna dəstək olur. Bəli, artıq insan başa düşür ki, bu da bir dəlil ola bilməz ki, İmam Zaman əleyhissalam xəyali bir varlıq olsun, falan olsun. Necə ki, Allahla bağlı danışırlar. Deyirlər, əslində, nəuzubillah, Allahın varlığı yoxdur, amma insan elmsizlikdən Allaha inanıb. Nə vaxtsa insan səbəbləri kəşf eləyəndə artıq bilir ki, bunun səbəbi budursa, mən niyə görə Allaha inanım? Burada ən doğru cavablardan biri də budur ki, axı biz baxırıq, görürük, alimlər də Allaha inanıb. Və yaxud da məsələn, zəif insanlar Allah adlı bir varlıq düzəldiblər. Amma biz baxırıq, görürük, güclü insanlar da Allaha inanıb. Hökümdarlar olub Allaha inanıblar. Yəni, baxıb görürük ki, buradakı həmin o paradoks ki, deyirsiniz, burada da var. Amma biz baxıb görürük ki, biraz məsələni dərindən incələyəndə görürük ki, xeyr, bu artıq realdır, bu mistik deyil və İmam Zaman əleyhissalamın da varlığına inanc, biz baxırıq, görürük ki, tarixdə elə insanlar olub ki, elə millətlər olub ki, xilaskarın gəlişini gözləyiblər və olub da.
Hansısa bir milləti, hansısa o millətin, xalqın lideri gəlir axırda o zülmətdən, o uçurumdan xilas eləyir. Yəni biz o kiçik xilaskarların, İmam Zaman əleyhissalam ki, bəşəriyyəti xilas eləyəcək, biz o xilaskarların da şahidi olmuşuq tarixdə. Əgər bir millət inanıbsa ki, bir gün xilaskar gələcək, biz baxıb görmüşük, gəlib də. Və bu millət ayaq üstə qalıb. Həmin o xilaskarın hesabına. İmam Zaman əleyhissalam da bu cür. Biz onun xilaskarın gəlişinə inanmaq əzilməyimizdən, zəifləməyimizdən dolayı deyil. Yəni bu həqiqətdir. Sadəcə bizə o cür təqdim eləyirlər ki, o cürdə, amma əslində o cürdə deyil. Əlavə bir sual istəyirəm. Yox. Maşallah olsun Hacı. O qədər nüanslara toxundu ki. Çox sağ olun hacı. Deməli əslində həm də bir neçə şübhəyə də cavab verdiniz. Bunun da xüsusən də yaşla bağlı dediyimiz Mövlud günü çox belə yaxşı yerinə düşdü, belə deyim. Bəli, bəli. Allah razı olsun. Və o biri dediyiniz səbəblər, həm psixoloji məsələləri qabartdınız, həm o paradoksa da cavab verdiniz ki, əslində zəifin yox, güclünün, ruhi gücü böyük olanın, əqli yuxarı olanın işidir məhdəviyyata inan. Və bir məsələni də vurğuladınız ki, İmam Zamanı ya da xilaskarı uzaqlaşdıran məsələlərdən biri onun yəni bir yaxınlığımız, bir təmasımız, bir görüşümüzün olmamağıdır və onun gözlərdən kənar olması, qeybət dövründə olması məsələsini qabartdınız. Düzdür, ondan əvvəl də bəzi məsələləri dediniz, məsələn biz dualarımızda onu yad eləyə bilərik, hansı günümüzü ona aid eləyə bilərik, yəni zehnimizlə onu özümüzə yaxınlaşdıra bilərik. İstəyirəm bunu biraz da dərinləşdirək. Ustad, siz bəlkə bu mövzuda bizə kömək eləyəsiniz. Biz yəni qeybət dövründəyik və o gələnə qədər də bu reallıq dəyişməyəcək. Bu dövrdə yaşayan bir insan üçün, hətta bir cəmiyyət üçün bu inancı qəbul eləmək, onların hətta bu mistiklik aradan qalxır, tutaq ki, və s. Faktiki olaraq onlara nə verir bu inancı? Yəni onların həyatına, ya individualın, ya cəmiyyətin inancına, həyatına bu inanc nə verə bilir? Bəli. Hacı maşallah olsun. İmam barəsində çox danışdı və həm əqli, həm nəqli dəlillərlə zehində olan o bütün o incə şübhələr mi deyim, incə o nəzərdən qaçan, qəflətə düşən şeylər, onlar hamısına toxundu, maşallah olsun. Elə sizin sualınızın sanki bir hissəsini də elə orada cavab verib. Amma mən bir də məsələn bu tərəfinə toxunmaq istəyərəm. İmam Zaman inancı, İmam Zaman əleyhissalama olan etiqadın altında nə yatır? Məhdəviyyət, daha doğrusu məhdəviyyət inancı, xilaskar inancı. Bax, bu məhdəviyyət və xilaskar inancı hər bir fərdə, cəmiyyətə, əgər bir cəmiyyət bu inanca sahib olsa və yaxud da hər bir fərd bu inanca sahib olsa, bax, bu inancın daxilində iki dənə istiqamət var, iki sistem yatır. Biri budur ki, xilaskar məsələsi. Xilaskar. Yəni bir dənə xilaskar var və bu xilaskar hər bir insanın fitrətinin axtardığıdır və bu xilaskar haqq adamıdır və bu xilaskar gələcək batili aradan aparacaq, haqqı, ədaləti və bütün gözəllikləri insanlığa təqdim eləyəcək, həm fərdlərə, həm cəmiyyətə təqdim eləyəcək. Bu insanda sanki bir özgüvən yaradır, bu insanda sanki bir nikbinlik yaradır, bu insanda ədalətli olmağa, nə bilim, haqqpərəst olmağa, haqqın tərəfdarı olmağa bir stimul yaradır. Çünki bu əqidənin təqdimatı həm İslam dinində, həm dinlərdə, həm dinlərin nümayəndələrində bu təqdimat insanlarda bir haqqpərəst olmağa,
haqqa sahib çıxmağa, haqqın yolu ilə getməyə bir stimul yaradır. Bax, fərdlərə belə bir həm cəmiyyətə, həm fərdlərə belə bir bunun təqdimatı var və belə bir faydaları, xeyirlər var. Amma Həmişə də deyirsiniz, cəmiyyət özü üçün bir lider istəyir olsun, bir lider olsun ki, onu izləyə bilsin. Bu elə onun bəli, bir hissəsi. bəli, eynən. Eynən, amma indi mən məsələnin ikinci tərəfinə toxunuram ki, vallah və billah, mən bunun barəsində çox düşünmüşəm, vallah və billah. Məsələnin ikinci tərəfi həddindən artıq ciddi bir xəbərdir insanlıq üçün, ümmət üçün, vallah. İndi Hacı da buradadır, Hacı da bilmirəm necə bu məsələyə müdaxilə eləyər. Baxın, bütün etiqadlardan fərqli olaraq İslam və Şiə etiqadında xilaskar inancı o müşəxxəsdir, yəni bilinir kimdir. Müəyyən. Bəli. Və bu şəxs həm bilinir, həm də yaşayır. Həm bilinir kimdir. Məsələn, ola bilsin ki, Həzrəti İsa da bilinir. Amma Həzrəti İsa'nın düzdür, onun yaşaması barəsində də söz var ki, o da yaşayır, qeybdədir, amma göy aləmindədir, göydədir. Bu İslam da bunu deyir ki, o göy aləmindədir. İndi göy aləmi nədir biz bilmirik. Amma Həzrəti Məhdi əleyhissalam barəsində bütün Şiənin etiqadı budur ki, imamların bizə dedikləri budur ki, o yaşayır, bizim kimi torpaqda yaşayır, onun yer üzündə yaşayır, o yeyir, içir, hətta onun ailəsi var, yoxdur, övladı var, yoxdur kimi müzakirələr var alimlər arasında, elm arasında. Bu belə bir xilaskarın varlığı isə insanda həddindən artıq bu xilaskar inancına həm inam yaradır, həm də məsələni daha da real görməyə başlayır. Yəni digər dinlərdə, eləcə də İslamın digər məzhəblərində olan xilaskar inancı təkcə elə xilaskardır. Fərd söhbəti yoxdur. Heç bir fərd söhbəti yoxdur. Və fərd varsa da ancaq ya addan ibarətdir. Məsələn, buddistlər deyirlər ki, Buddadır. Nə bilim, Hindistanlılar deyir ki, Hinduzm deyir ki, Kalkidir, səhv eləmirəmsə. Nə bilim, Messiya deyir Yahudilər. Xristianlar deyir Həzrəti İsa'dır, amma hardadır o? Məsələn, Əhl-i-Sünnət deyir ki, gələcək hələ, doğulmayıb gələcək. Bax, bunlar sanki, çünki İmam Zaman əleyhissalam iki şey özündə ihtiva eləyir. Bir dənə xilaskardır. Bir də yəni xilaskardır nə? Yəni gələcək insanları o zülmdən falan qurtaracaq şəxsdir. İkinci də ki, həmin o dövlətin hakimidir və o indi də Şiə etiqadına görə yaşayır. Yəni əsrlər keçir, ümmətlər gəlib gedir, o hər bir ümmətin içində yaşayır. Onlardan biridir və diridir, sağdır. İnsanlar kimi oruç tutur. Hədislərdə çox-çox bu söz istifadə olunur ki, hər il həcdə olur. Çünki imamdırsa hər il həcdə olur və müəyyən möminlər onu görür. Müəyyən möminlər onu görür. Allahumma ərini tələtər rəşidə əhduasında keçir ki, ilahi bizə onun o rəşid simasını görməyi qismət elə. Möminlərə bilirsiniz nə aşılanır bu etiqadda? İndi siz deyirsiniz ki, sualınız belədir ki, o zuhurun və yaxud da məhdəviyyət inancının, xilaskar inancının fərdə və cəmiyyətə faydası nədir? Bəli. Yəni, əgər belə olmasaydı, keçən dəfəki podkastımızda da danışanda deyildi, belə olmasaydı insanlar deyərdi ki, əgər xilaskar gələcəksə, gəlsin. İndi haçan gələcək? Deyirlər gələcək, hələ gəlmir. Elə Adəmdən, Nuhdan bəri deyirlər gələcək, gəlmir. İndi gələrsə də gəlsin, nə eləyə bilərsə eləsin, biz də görək ki, nəsə elədi. Bu inanc insanların fərdi həyatında və yaxud da ictimai məsələlərdə çox da təsirə malik deyil. Yenə deyirəm, bəlkə də xilaskar məsələsi falan var deyə hər bir insan o mən haqq tərəfdə olun falan kimi məsələlər ola bilər. Ya bu insanlığı bir nurlu sabah gözləyir kimi söhbətlər gedə bilər. Amma sözün həqiqi mənasında cəmiyyətə, insanlığa və hər bir fərdə hansı real belə deyək, addımlar atmağa, onu ciddi inkişafa, ciddi nə bilim təbliğata, nə bilim ciddi insanlığa xidmət etməyə, o gün danışdığımız lil fərəcə, fərəc üçün çalışmağa apara bilər. Ancaq bu etiqad.
Bir insan bilsə ki, Allahın nümayəndəsi real olaraq yaşayır, o da mənim kimi oruç tutur, Ramazan ayını həccə gedir və onun məndən intizarı var və mənim ondan görüşmək hətta şansım var. İnsanlar ondan görüşmək üçün Allaha dua eləyirlər və mən ona xidmət eləyə bilərəm. O lilfərəz dediyimiz kimi bir dənə dua var İmam Zaman barəsində. Çox məşhur dua deyil, amma mən görmüşəm ki, möminlər bunu oxuyurlar. Mən görmüşəm bunu çox təkidlə deyən adamlar var. Dua belə başlayır. Allahümmə dfə belə başlayan bir duadır İmam Zaman barəsində. İmam Rıza əleyhissalamdan səhv eləmirəmsə nəql olunub bu dua. Orada bir yerində deyir ki, İlahi məni o həzrətin yavərlərindən və onun aşiqlərindən qərar ver və mənim yerimə heç kəsi təyin etmə. Çünki bu iş sənin üçün asandır, amma mənim üçün zərurətdir. Bu görün nə deməkdir? İmamlar bizə nəyi öyrədirlər? İmam bizə öyrədir ki, çünki əslində imamlar bizə öyrədirdilər ki, sizlər bir mömin, möminlik əlaməti budur ki, özün üçün nə istəsən, özündən əvvəl başqasını istəyəsən. Amma burada imam bizə öyrədir ki, bu yerə ilahi hər şeyi verərəm, hər şeydə. Amma bir dənə imama xidmət ki var, onun yavəri olmaq, yəni onun xidmətçisi olmaq. Bu yerə mənim əvəzimə başqasını təyin eləmə. Deməli, bizə öyrədir ki, nə qədər ciddi yerdir bu. Əgər bu məsələni İmam Rızanın dilindən, imamətdən, ilahi höccətdən kimsə götürsə, düşünməli, daşınmalıdır ki, sən demə bu nə qədər real məsələdir. Əgər İmam Zaman yaşayırsa, əgər İmam Zaman əleyhissalam varsa və o bizim kimi belə deyək, həyatdadırsa və o hər an zuhur eləyə bilərsə və o hər birimizi tanıyırsa, hər birimizdən xəbərdardırsa, bu daha real intizar məsələsidir. Yəni bir xilaskar gələcək, haçansa, kimdir, necədir, məlum şəxs deyil, Əhl-i-Sünnətin nəzərinin əsasında məlum şəxs deyil. Peyğəmbər ümmətindən kimdirsə, haçansa doğulacaq, gələcək. O daha mistik görsənir. Daha mistikdir. Elə bəlkə də bu məsələlər də problem yaradır. Və əgər gələcəksə, falan eləyəcəksə, bu mən elə hesab edirəm ki, bu hər bir cəmiyyət və fərd üçün o qədər də stimul verici deyil. Ona görə ki, gələcəksə gəlsin, edəcəksə etsin, amma əgər ilahi höccət yaşayırsa, ilahi höccət eşqin ünvanıdır. Bütün ilahi höccətlər belə olub. Və özü də dəfələrlə hədislərdə var da, özünün dilindən hədislərdə də var da, çox məşhur hədislərdir. Buyurur ki, bu çox qəribə sözdür, özünün sözüdür. Buyurur ki, mən bulud arxasındakı günəş kimiyəm. Yəni mən günəşəm, sizə lazımlıyam, amma qeyb bir bulud kimi mənim qarşımı kəsib. Yəni buludu görüb də arxasındakı günəşi unutmadığınız kimi məni görürmüşsüz kimi yaşayın. Buyurur ki, mənim üçün dua eləyin. Məsələn, mən bir dəfə də onu tələbələrlə müzakirəyə çıxartmışdım ki, deyir mənə dua eləyin. Yəni, əgər duası qəbul olan kəs varsa, ən birinci sənsən, ey imam, nə üçün deyirsən mənə dua eləyin? Çünki əgər siz mənə dua eləyərsinizsə, indi əlbəttə duanın qəza və qədərdə də təsiri var, bu heç. Amma əgər ümmət mənə dua eləyirsə, deməli mənim yoxluğumu hiss eləyir, deməli mənim var olmağımı istəyir, deməli mənlə yaxın olmaq istəyir. Duası nədir? Allahumma kulli vəliyyə Hüccət ibn Həsən Salavatuka aleyhi və ala abai fi hazi. Yəni ilahi ona salam salavat göndər, indi göndər, ata-anasına göndər, ona yardımcı ol, ona kömək elə. Bu sözləri deyə bilirsə, yəni indi əhd duasının o dualarını orada deyir ki, ilahi mən onun Allahümmə cəalni əvanihi və ətbaihi və şiyyətihi. Bu duaları deyəndə şiyə bir dəfə də mənasına baxacaq ki, mən imamı istəyirəm. Sən demə, mən imamı istəyirəm. Bu dilimdə daim dediyim zikirlərin mənası nədir? Mən imam istəyirəm. Doğrudan mən imam istəyirəm. Bu podkastların da Allah sizə var eləsin. Bu podkastların varlığı da Allah Hacı və Hacı kimi əziz ruhanilərin canını sağ eləsin ki, bu söhbətlər, bu məsələlər hamısı imamın, diri imamın varlığını əgər ümmətə, cəmiyyətə, insanlığa, fərdə tanıtdıra bilsə, onda bu cəmiyyətin insanları nə qədər şərafətlidirlər. Həm əməllərində necə diqqətlidirlər, ciddiyyətlidirlər. Əgər bir kəs bilsə ki, mənim imamım var, sağdır, məni görür və mən hər an ondan görüşə bilərəm. Allahümmə ərini tələtər rəşidə. İlahi, mən onu görməyi mənə qismət elə. Yəni, mən o rəşid simanı görmək istəyirəm. İlahi, məni onun müntəzirlərindən qərar ver. Bunu deyən, bu amalda olan bir ümmət, siz təsəvvür eləyin ki, necə ümmət olar? Ona görə bizə deyiblər, müntəzir olun.
Çünki intizar gözləyin əlvinizin üstündə gəlir. Bir dənə passiv intizar var. Elə dini mətnlər bunu bizə belə öyrədir. Bir dənə passiv intizar var. Əlim üstündə oturub gözləyirəm ki, gəlsin bizə nicat versin. Amma Məhdəviyyət inancında İmam Zaman diridir deyə bu passiv inanc deyil. İmam gələcək və yaşayır, məndən xəbəri var. Həftənin 2 günü bizim əməllərimiz ona göstərilirsə, bu artıq passiv bir intizarı yox, əksinə real eşqə söykənən, əmələ sürükləyən və stimul verən, onun əməl etməsinə, ibadət etməsinə, xidmət etməsinə və öz məşuqundan başqasına danışmağa onu vadar eləyən bir intizardır bu. Ona görə də bu əgər siz bayaqdan bax mən bunları ona görə danışıram ki, indi izləyicilər də qulaq asanda bunu görəcəklər. Əgər belə bir intizar, belə bir şeyi yarada bilərsə, siz təsəvvür edin ki, hər fərd cəmiyyətin hər fərdi belə olar. Belə olsa, onda bu intizar inancının, sizin sualınız belə idi də, intizar inancının millətə və fərdə hansı faydaları var? Siz təsəvvür edirsiniz ki, bu cəmiyyət necə olar? Cəmiyyətdə hansı mənəvi, belə deyək, yəni daxili, əxlaqi rəzalətdən söhbət gedə bilər? Hətta zühuru görüb görməməyindən asılı olmayaraq. Ehtiyac yox, olmaz. O bilər ki, mən onu görmürəmsə də o məni görür və bir gün biz görüşəcəyik və rəcət olacaq. Mən qaydacam, mütləq ondan görüşəcəm. Mən qaydanda o deyəcək ki, bu o kəslərdəndir ki, mənim zuhurum üçün çalışıb. Məni görmədən çalışıb, mənim görmədən xidmət eləyib. Bilirsiniz, bayaq Hacı da bunu vurğuladı ki, əslində elə başa düşülür ki, İmam Zaman inancı köməksiz insanların uydurduqları bir şeydir. Və yaxud da İmam Zaman etiqadı təəssübkeşlikdən doğan bir məsələdir. Amma vallah hədislərin bu qədər çox olması, təkidli olması, intizar məsələsini gündəmə gətirmələri, Həzrət Məhdi əleyhissalamın diriliyindən insanlara xəbər verməsi, bunların hamısı onu göstərir ki, insanlar bu məsələdə ayıq olmalıdırlar. Bu məsələdə ciddi olmalı. Çünki belə etiqadda olan insan həm dövlətinə, həm dininə, xalqına, qonşusuna, ailəsinə mütləq nəyə gücü çatırsa eləyəcək. Əgər o görürsə ki, onun imamı nəyə gücü çatır insanların xidmətindədir. O bilirsə ki, imamət insanların xidmətindədir. Məsələn, bu çox məşhur hadisələrdir. İmam Təqi əleyhissalamın o həcdə xidmət eləməsi, həc yolunda xidmət eləməsi, eləcə də Həzrət Əlinin gecələr daşıması, İmam Səccadın, İmam Hüseynin, əgər imamı belədirsə, imamın intizarında olan insan da belədirsə, hər o çətinlikdə olanın dərdinin yanındadırsa, bax, bütün bunlar ümmətin fərdlərini belə bir vəziyyətə gətirərsə, onda belə bir vəziyyətdə hər bir, çünki cəmiyyət də, ümmət də nədən ibarətdir? Fərdlərdən ibarətdir. Və belə bir fərdlərin varlığı cəmiyyətin hansı bir hala gəlib çatmasına səbəb olar və buradan bir məsələyə də keçid alıram ki, imamın zuhuru da məhz buna bağlıdır. Belə bir cəmiyyət artıq nəyə hazırdır? Hazırdır ki, ilahi övliyanı ilahi göndərsən, əvvəlki 11 dənəsini öldürdüyümüz kimi öldürməliyik. Biz onu görürmüşsən kimi yaşayırıq Allahım. O gəlsə onun başına dolanarıq. Ona gül səpərik. Nəinki hamısını kənarda saxlayırdılar. İndi zalim Bəni Üməyyə və zalim Bəni Abbas ki, zalimdir bu heç. Amma ümmət olsaydı, onları heç kəs zülmə saxlayanməzdilər. Yəni, əgər Mədinə cəmaatı olsaydı, Həzrət Əlini Səqifədə 20 nəfərlə kənarlaşdıra bilməzdilər axı. Bilirsiniz, ona görə də insanlıq əl-ələ verməlidir. Necə? Ancaq intizar fəlsəfəsi ilə. Və müntəzirliyi də inanın, sevinçlər. Mən deyirəm, əgər Hacının iradə olsa deyə, nə bilim, kimlərinsə iradə olsa deyərlər. Baxın ki, diri olmayan xilaskarın, diri olmayan bir kəsin və real yaşamayan bir kəsin biraz çalışsam görə bilərəm. Elə bugündə sabahda zuhur eləyə bilər, görə bilərəm. Rəcəddə mütləq görəcəm deyə etiqadı olmadan insan necə müntəzir ola bilər? Valla ora qədər ki, intizar bilirsiniz nəyin intizarı olar? Gəlsin görək neyniyə bilər bizə. Nəyin ki, mən hansısa əməl eləyim? O gəlib hər şey eləyəcək. Burada eşq məsələsi var. Burada onların amalı üçün çalışmaq məsələsi var.
Burada bütün imanı aid olan hər bir şey gündəmə gəlir. Çünki mən onunla danışıram, mən ona təqdim eləyirəm. Hacı bayaqlarım buyurdu, deyəsən bizim tədbirdən əvvəl o ruh məsələsini gündəmə gətirmişdi. Bu dini mətnlərdə də çox məşhur hadisədir, elə siz də bayaq danışırdınız. Soruşdular ki, imamdan Qədir gecəsi nə vaxtdır bilirsiniz? Həzrət dedi ki, necə bilməyə bilərik ki, tənəzzəlul mələikəti və ruh ki deyir, o biz imama nazil olur. Yəni həmən gecə nazil olan mələklər və ruh yer üzünə nazil olur. İndi o nazil olma necədir biz bilmirik. Bu nə üçündür? Çünki Qədir gecəsi insanların təqdirləri həll olunur. Əgər bir insanın təqdiri həll olunursa və bu da mələklər onun üçün gəlir. Özü ruh ən əzəmətli varlıqdır. Əgər bu onun sayəsindəsə hara nazil olur? İmam buyurur ki, bizə nazil olur. Sizə niyə nazil olur ey imam? Çünki bu ümmətin hər bir işindən biz cavabdeyik. Çünki ümmətin hər bir fərdini tanıyan bizik. Çünki ümmətin hər birinin əməli həftənin 2-ci günü çox məşhur hədislərdir bunlar. 1-ci və 4-cü günü bizlərə təqdim olunur. Deməli, mən bir kəs ki var, yaşayır, diridir, mənim taleyim, aqibətim bunun əlindədir. Bu hər şeydən xəbərdardır. Mənim əməllərimi də indi görür. Belə olanda artıq insanın fikri mücərrəd bir şeylərə, mücərrəd xilaskar yox, real imama gedir. Həm sən onun xidmətinə müşərrəf olursan, buyurur ki, İlahi, mən onun xidmətçilərindən qərar ver, bizə öyrədir də imamlar dualarla. Mən onun xidmətçilərindən qərar ver, mən onun yavəri olmaqda mənim yerimə başqasını təyin eləmə. Bütün bunların hamısı zehni qane eləyir, əqli, məntiqi qane eləyir və hər bir şərafətə çatmaq istəyən kəs üçün böyük bir qapı açılır. Əslində müntəzir, mən bir dəfə cümələrdə də xütbə eləmişəm, bilmirəm yadınızda deyə. Bir müddət bu müntəzir barəsində danışırdım. Deyirdim ki, müntəzir ən ağıllı insandır, ən məntiqli insandır, ən zirəng insandır və ən zəkalı insandır ki, tutub ki, həyatda ən mühüm məsələ nədir? Tutub ki, imam var, əməllərim ona təqdim olunur. Mən ki, Kərbəla Məhrəm məscidində ağlayıram, ya leytə kuntu məakum fəafuza fawzan azimə, ey imam, ya Hüseyn, ağlar gözlərlə biz deyirik də. Kəş biz sənin yanında olaydıq və sənlə bərabər feyzə çataydıq deyirəm. Müntəzir bunu fikirləşir, görür. Deyir ki, mən indi imamım diridir. İmam Hüseynin yanındakılar xoşbəxtdirlər. Kərbəlada adam gedir imamların, mən hərdən şey deyirəm, Allaha and olsun, indi hacıda bizim böyümüzdür, mən çox şeyləri adam belə danışmaq istəmirəm, elə yeri gəldi. Kərbəlada adam ziyarət eləyəndə, İmam Hüseyn eləsəm ziyarət eləyir, yanında da şəhidlərdir də. O şəhidlərin yanında insanı bir dənə xəcalət tutur. Allah'ım, çox biz də danışmışıq. Usta deli podkastımızda o cür başlamışdıq, yadınıza Yadıma gəlmir. Biz orada fikirləşdik ki, bəs bizim də bir imamımız var. Podkastı. Bəli. Elə bildim bu mövzumuzu. Yox. Bəli. Orada insan o şəhidlərə baxanda o qədər köks ötürür. Mən şəxsən belə baxıram o şəhidlərə, deyirəm ki, nə xoşbəxtsiz siz imamı tapdınız. Hər şeyi imama xatir qurban verdiniz və heç nə gözünüzə görsənmədi. Dediniz ki, varsa da budur, yoxsa da budur. Nə qalacaq, nə olacaq bilmirəm. Bax, intizar Hüseynin Kərbəlasından ibrət götürəndir. Müntəzir də, yəni intizar fəlsəfəsi. Müntəzir həmin o ağıllı kəsdir. Müntəzir həmin o zəkalı kəsdir. Ola bilsin ki, insan həyatını dindar kimi başa vurar. Ərbəyinə də gedər, Kərbəlasına da gedər, həccinə də gedər, ibadətlərini də elə ölər. Nə bilim, dünyasını dəyişər, hətta şəhid də olar, gedər cənnətinə ucuca məqamlara. Amma müntəzir belə deyil. Müntəzir ilahi nəzər ən çox hardadır? Müntəzir baxır ki, Allahım, sənin gözün hansı işdədir daha artıq. Görür ki, o gün hacı ilə də danışanda gördük ki, sən demə hacının gətirdiyi ayələrdən çıxarış elədik də ki, Allahın gözü ən çox hansı nədədir? Bu dövlətdə. Və buyurur ki, bəqiyyətullahı da ora üçün saxlamışam. Özdə bəqiyyətullah xeyrun ləkum in kuntum müminin. Əgər siz mömin olsanız, ey mənim bəndəm, imanlı olsanız, bu bəqiyyətullah ki, saxlamışam sizə zəxirə. Bu sizin üçün daha xeyirli olacaq. Müntəzir baxır ki, Allahın gözü də bu dövlətdədir. Hər şey bu dövlət üçün qurulur.
Ona görə də baxır ki, Allah nəzdində ən üstün iş nədir, ən üstün əməl nədir və fokusunu ora yönəldir. Hədislərdə Bütün də var. əməllərini ora Əfzalul təmərküzləşdirir. Əmal intizarul Fərəz, fərəz. bəli. Bəli, hacıcı, bəli. Qüvvət olaraq odur. Bir məsələni də elə sizin sözünüzdən çıxarış edərək bir incə nöqtəyə toxunmaq istəyirəm ki, deməli qeyb məsələsini insanlar gərək biraz düzgün başa düşələr. Qeyb var, bir də zuhur var. İmam Zaman əleyhissalam biz deyirik ki, zuhur eləyəcək. Zuhur eləyəcək, yəni hardasa deyil, o oradan gələcək bizə. O sadəcə qeybdədir, yəni pərdənin o üzündədir, buradadır. Bir zuhur var, bir hüzur var. Zuhurla hüzurun fərqi var. Zuhur, yəni zahir oldu, aşkara çıxdı. Hüzur, yəni buradadır. Hüzur buradadır. Yəni mümkündür ki, bəzi şeylər burada olsun, hüzuri olsun, amma zuhuri olmasın. Bəli. İmam Zaman əleyhissalamın hüzuru var. Hüzuru var. Yəni hazırdır, buradadır, yanımızdadır. Amma zuhuru yoxdur, zahir deyil, aşkar deyil. Məsələn, burada deyək ki, biz deyək internet dalğaları, şəbəkə burada var, amma biz onu görmürük. Yəni aşkar deyil. O aşkar olmamağı o demək deyil ki, burada deyil. Məsələn, bir cəhətdən Həzrəti İmam Zaman əleyhissalamı Yusuf peyğəmbərə oxşadırlar. Yusuf peyğəmbərə oxşamağı düzdür, o cəmalında, gözəlliyində söz yox. Amma bir məsələsi var ki, Quran-ı Kərim buyurur ki, Yusuf əleyhissalam qardaşlarını gördü və tanıdı. Amma qardaşları Yusufu gördülər, tanımadılar. Yəni, Həzrəti Yusuf da gördü qardaşlarını. Qardaşlar da Həzrəti Yusufu gördü. Hər ikisi bir-birini görüb. Amma fərq nədədir? Tanımaqda. Həzrəti Yusuf görüb və tanıyıb, bunlar görüb, amma tanımayıb. Deyir, İmam Zaman əleyhissalamla da bizim aramızdakı nisbət o cürdür. İmam Zaman əleyhissalam bizi görür və tanıyır. Yusuf peyğəmbər kimi. Amma biz onu görə bilərik, amma tanıya bilmərik. Üzr istəyirəm. Hətta bir hədis də var, indi siz bilməm bunu görmüsünüz. Deyir ki, o zuhur eləyəndə çoxu deyəcək ki, biz bunu görmüşük. Amma tanımamışıq. Bəli, bəli. Əslində məsələ çox realdır. Əslində məsələ çox yaxındır. Əslində məsələ bu cürdür. Yəni çox-çox uzaqlarda bayaq dediyimiz kimi əfsanə, xəyal filan yox, bu nağıllar aləmi filan yox. Yəni məsələ həqiqətən də çox bizə çox yaxındır, realdır, həqiqətdir və o bizim aramızda yaşayır. O sadəcə nə vaxtsa zuhur eləyəcək. Yəni aşkar olacaq. Və peyğəmbərlər, imamlar hamısı insanların arasında yaşayıblar. Və İmam Zaman əleyhissalamın fərqi buradadır ki, bu uzun müddətli bir qeybə gedib, o demək deyil, məsələn, hava olub göylərə qalxıb. Yox. Yəni, çoxlarına başqa cür gəlməsin. Amma bu həqiqəti bundadır ki, İmam Zaman əleyhissalam bizim aramızda yaşayır və bizlə bir yerdədir. Biz mümkündür onu görək, amma tanımayaq və bizim məsələn həyatımızda Elşən müəllim qeyd elədi, İmam Zaman əleyhissalamın o böyük faydalarından, rollarından da biri budur ki, İmam biz üçün dualar eləyir, hətta hədis qeyd elədi ki, imama əməllərimiz təqdim olunur. Adam fikirləşər ki, bizim imama əməllərimiz niyə təqdim olunsun ki, Allah görür, bəs eləmir, imama da təqdim olunsun. Quran-ı Kərimdə çox maraqlı bir ayə var, deyir ki, ya Peyğəmbər, xuz min əmvalihim sadaqa. Onlardan sədəqə qəbul elə. Yəni, onlar sədəqəni, ehsanlarını versələr, sən də qəbul elə. Qəbul eləyəndən sonra boş durma, onlar üçün bir iş gör. Sallə aleyhim. Onlar üçün dua elə. Salavat göndər. O biz deyirik, Allahümmə sallə alə Muhammed və alə Muhammed. Biz Peyğəmbər və alə Peyğəmbərə salavat göndəririk. Peyğəmbər də bizə salavat göndərir. Sallə aleyhim. İnnə salatəkə səkənun ləhum. Çünki sənin duan
Salatun, salavatun onlar üçün aramlıqdır, rahatlıqdır, yəni faydalıdır. Baxın, bu ayədən çıxış edərək bizim əməllərimiz niyə imama təqdim olunsun ki, baxıb dua eləməsi üçün. Yəni gör Allah bizi nə qədər şərafətləndirir ki, məsum və kamil bir insanı bizə duaçı eləyir. Əməllərimizi ona görə aparır, ona təqdim edir ki, bax buna dua elə. Dua elə. Necə ki Qurani Kərim mələklərin insana dua etməsini. Biz adicə bir-birimizdən dua istəyirik də. Deyirəm, Eşən müəllim, mənə dua eləyərsən. Nə xoşbəxtəm ki, mömin bir insan mənə dua eləyir. Nə xoşbəxtəm ki, möminə bir xanım mənim üçün dua eləyir. Nə xoşbəxtəm ki, mələk mənim üçün dua eləyər. Hətta ayə var. Və yəstəğfirunə lilləzinə tabu. Tövbə eləyənlərə, Allah deyir, hədislərdə də var ki, tövbə eləyənə neçə mükafat verirlər. Bir mükafatı da bu olar ki, tövbə eləyən üçün mələk dua eləyər. Mələyin insan üçün dua eləməsi var. Sən mən dua eləsək bir-birimiz üçün ola bilər ki, qəbul olsun, qəbul olmasın, hələ sual altındadır. Amma mələk mənim üçün dua eləsə 100% qəbul. İndi imam dua eləyir. İmam bizim etiqadımız budur. Quran da bunu təsdiqləyir ki, imam olan şəxs mələkdən üstündür. Ona görə mələk insana səcdə elədi. Üstündür ki, səcdə elədi. Təbii. Bəli, necə ola bilir ki, mələk insan üçün dua eləməsi insana bir ayrı şərəf gətirir. Duanın qəbul olmasına zəmin yaradır. Peyğəmbərə deyir ki, al onlardan sədəqəni və onlara dua elə. Yəni, sanki biz özümüz də verə bilərik ya, o sədəqəni, çıxartdığımız sədəqəni bir yetimə. Niyə gətirək, Peyğəmbərə verək? Deyir, Peyğəmbərə ver ki, Peyğəmbər sənin üçün dua eləsin. Hətta, məsələn, biz bu günləri İmam Zaman Ağacın salamatçılığına dua eləyirik. Hətta salavat da zikr elətdiririk məscidlərdə falan ki, ağanın salamatçı. Adamda belə bir sual yaranır ki, ağam əgər salamat deyil, ağa üçün ümumiyyətlə nəsə bir təhlükə gözlənilə bilər, xəstələnə bilər, təhlükə var, indi xəstəlik əgər yaşayırsa hamı üçün ola bilər. Amma ümumiyyətlə o elə qeybə çəkilib ki, zaten xətərdən, təhlükədən amanda olsun da. Biz niyə görə ağanın salamatçılığı üçün dua eləyirik? Ağanın salamatçılığı üçün dua eləyirik ona görə ki, ağa da bizim salamatçılığımıza dua eləsin. Ağa bizim üçün dua eləsin. Məsələ bu qədər yaxındır, məsələ bu qədər realdır. Yəni, bizə deyirlər ki, ağa üçün dua elə. Ağa üçün dua elə, yəni ağa da sənin üçün dua eləsin. Axı, ədəb qaydası var da, biri-birinə bir yaxşılıq eləyəndə, o da deyər, qoy mən də bu yaxşılıq eləyim. Biri-birinə salam verəndə, o deyər ki, qoy mən də salam verim. Yəni, imam üçün, necə məsələn biz Peyğəmbərə salavat çeviririk. Allahümmə salli alə Muhammed və ali Muhammed. Yəni, Allah xüsusi rəhməti nazil elə Peyğəmbərə və ali Peyğəmbərə. Peyğəmbər gözü rəhmətən lil aləmindir. Və mə ərsəlnəkə illə rəhmətən lil aləmin. Yaxşı, rəhmətə mən rəhmət göndərməyimin nə mənası var? Rəhmət göndərməyimin bir mənası budur ki, o rəhmət olan Peyğəmbər mənim üçün də neynəsin? Dua eləsin. Yəni, ona görə də İmam Zaman əleyhissalamın biz salamatçılığına, onsuz da salamatdır. Biz dua eləsəydi, eləməsəydi. Onsuz da o təhlükədən qeybə çəkilib ki, insanlar onu öldürürdülər. Və bilsəydilər ki, sağdır, əlləri çatsa, bəlkə də bu gün də ona bir xətər toxundura bilərlər. Amma biz sanki ona dua eləməyimizlə özümüzə dua eləyirik. Onun diqqətinə düşürük. İmam Zamanın diqqətinə düşürük ki, İmam Zaman görür ki, onu sevənlər onu xatırlayır. Mümkün deyil ki, ağa da öz sevənlərini neynəməsin? Xatırlamasın və bu böyük alimlərdən birinin qəşəng bir sözü var. Deyir ki, biz bilmirik ki, bizdən yan keçən bəlaların çoxu İmam Zamanın biz üçün etdiyi duaların bərəkətindəndir. Biz bilmirik ki, bizim çatdığımız müvəffəqiyyətlərin, qazandığımız uğurların bir çoxu zamanı imamının biz üçün etdiyi duaların sayəsindədir. Ona görə də Allah əgər imamı bizim üçün göndəribsə və imama belə deyək, imamı bizdən mümkün deyil, ağıl da qəbul eləmiş ki, alsın bizi, aparsın imamı çox-çox uzaqlara, bizdən ümumiyyətlə əlaqə kəsilsin. Bizdən imamın arasında bir dənə əlaqə yoxdur. Biz onu görürük, tanımırıq. Tanımamağımızdır. Bizim elə bir ki, çatışmayan cəhətimiz, o səadətdən uzaq olmağımız bundadır ki,
Biz ya görə bilmirik, ya da görürüksə tanıya bilmirik. Bu qədər yaxındayıq və bu qədər də bizə imam çox yaxındır ki, bəli, düz qeyd edirsiniz ki, imamın da bizim üçün belə deyək, yaxınlığı bizə onu gözləmək belə deyək, bizi islah edir, bizi tərbiyələndirir, bizi düzəldir ki, yəni pərdənin arxasında məni dinləyən var. Pərdənin arxasında məni görən var. O deyir Həzrəti İmam Həsən əleyhissalam, ikinci imamımız məsciddən tez qayıdardı evə. Xanım Zəhraya, anasına peyğəmbərin məsciddə, minbərdə danışdıqlarını danışarmış. Biraz keçərmiş, Əli əleyhissalam gələrmiş. Əli əleyhissalama xanım Zəhra danışarmış peyğəmbərin məsciddə danışdıqlarını. Zəhracan, bəs sən bunları hardan bilirsən? Sən məscidə getmişdin, deyir, yox, hardan bilirsən? Deyir, oğlun Həsən səndən biraz qabaq gəlir, oturur bax burada mütəkkənin üstündə. Mənə babasının danışdıqlarını mənə danışır, mən oradan bilirəm. Deyir, nə yaxşı, mən onda biraz tez gələrəm bu dəfə. İmam Həsən ağanın danışdıqlarını mən eşidərəm. Deyir, gəlir pərdənin oturur o üzündə. O üzündə oturur Əli əleyhissalam, İmam Həsən ağa yenə də gəlir həmişəki kimi. Oturur mütəkkənin üstündə, başlayır danışmağa, amma görür dili topuq vurur. Danışa bilmir. Anası soruşur xanım Zəhra ki, oğlum, niyə danışa bilmirsən? Dilin elə bir topuq vurur. Baxır, qayıdır, deyir, anacan, elə bir böyük adam pərdənin arxasında mənim sözlərimə qulaq asır. Nə qəribə hadisədir. Elə bir çox böyük insan pərdənin arxasında məni dinləyir. Sonra deyir, pərdənin arxasından Həzrət çıxır Əli əleyhissalam, basır İmam Həsən ağanı bağrına. Yəni, həqiqətən də biz bu cür qəbul eləməliyik ki, pərdə, qeyb nədir? Pərdə arxası. Pərdə şu çox uzaqda deyil, yanımızdadır. Pərdənin arxasında kimsə bizi görür. Kamil insan bizi görür. Allahın görməsi bir məsələdir. Allahın, belə deyək, öz yerində ona qalsaydı onda Allah peyğəmbər də göndərməsəydi, elə sözü mən çatdırım da. Elə göndərib ki, biz hiss eləyək. Bəli, göndərib ki, biz Allahın iyini, ətrini bunlardan alaq. Və insan həqiqətən də bilsə ki, çox yaxında, mənim yanımda mənim imamım var. Məni məndən çox istəyən, mehriban bir imam var ki, məzlum da deyil, qüdrətlidir. İmamın bir adı qaimdir. Qaim yəni nə? Qiyam eləyən. Qiyam eləyən o qiyam ki eləyəcək, ona görə demirlər ki, imam gələcək, qiyam eləyəcək. İmam zatən qaimdir. Zatən ayaq üstədir. Ayaq üstə yəni hazır vəziyyətdə. Bütün səfərbər olub bir an əmri gözləyir. Bir an o əmri gözləyir. Yoxsa məsələn bu cür deyil ki, qoy ağa hazırlaşsın. O qaim o mənada deyiblər ki, o ayaq üstündə olan adamın potensialı, imkanları pik hədd olur axı. Məsələn, adam bir var uzanan halı, bir var oturan halı, bir var ayaq üstə duran halı. Ayaq üstə duranda insanın bütün imkanları elə bir pik nöqtəyə çatır, səfərbər olur. Yəni, insan hazır vəziyyətdə olur. Məsələn, uzananda bir işi görməkdən ötürü, əgər uzanıbsa, məsələn, ola bilər ki, onun gücü zəifdir də, elə iş var ki, o uzanan halda görə bilmir. Lazımdır otursun. Və elə iş də var ki, lazımdır ayağa qalxsın. Ayağa qalxsın. Yəni, oturan halda, məsələn, bu stəkanı oturan halda mənə desələr qaldır, oturan halda da qaldıra bilərəm. Amma bu stolu desələr ki, ayağa qaldır, onda mən oturan halda gərək duram ayağa. Ayağa duran ki, gücüm səfərbər olsun. Çünki oturanda, uzananda güc alınır. İmam Zaman əleyhissalam qaimdir. Demir, oturaq haldadır. Deyir, ayaq üstündədir. Yəni, an hazırdır. An hazırdır. Sadəcə bir dənə Allahdan əmr gözləyir. O əmr gələn kimi ağa, yəni öz işin görəcək. Öz işin görəcək. Yəni, biz imamı gərək bu cür qəbul eləyək ki, imam hər an hazır vəziyyətdə bizi iləndir və pərdə arxasındadır, bizi görür, bizi müşahidə edir, bizi üçün dualar da edir. Sadəcə biraz onunla mənim aramda fasilə yaranıb, o da fasilə yaranmaq da mən tərəfdəndir, problem mən tərəfdəndir. Yoxsa elə insanlar var ki, onlar üçün qeyb yoxdur. Qeyb mənim üçündür. Mənim üçün ağa zühuru yoxdur, zahir deyil. Amma elə insanlar var ki, onlar üçün ağa yəni həm hazırdır, həm zahirdir.
Yəni məsələ bu qədər belə deyək, yaxındır və realdır və bunları da gözləyən insan, bunu gözləyən insan deyər ki, mənim axı bir ağam var, o gələcək, əgər bu işi görəcəksə, qoy elə mən indidən bu işi görüm. Qoy mən bu işi indidən görüm. Onun gəlişinə hazırlıq var. Adam bilsə ki, uzaq yerdən bir əzizi gəlir, gedir başlayır hazırlıq görməyə ki, o bizdə belə bir söz var, keçmişdən deyərlər el arasında, deyir, evi təmiz saxla, vaxtsız qonaq gələr. Onu adətən ölümçün deyirlər. Yəni, evi təmiz saxla, vaxtsız qonaq gələr. Qəlbivi, özünü təmiz saxla ki, ölüm mələyi xəbər eləmədən gəlir. Bunu İmam Zaman Məhdəviyyət mövzusuna da gətirsək, bəli, özünü təmiz saxla, qəfil qonağın gələr. Yəni, imam qəfil zuhur eləyər. Ona görə də hər an nə olmalısan? Ölümə hazır olduğun kimi ölüm mələyinin gəlməsinə, imamın da gəlməsinə hər an hazır olmalısan. Ağa gəlsə, neyniyəcəksən? Onu indidən elə. İndidən hazır ol. Allah bizi ağanın yaxınlarından, dostlarından qərar versin inşallah. Amin. Çox sağ olun, minnətdaram. Mən bilmirəm izləyicilərin təəssüratı nə olacaq, amma mən buradaykən istəyim ki, etiraf edirəm ki, sanki bugünə qədər qeybət mən və o böyük hadisə arasındakı məsafə kimi görünürdü. Amma bugün sanki əksinə sürətlə yaxınlaşa biləcəyim bir şeyə çevrildi. Nəinki bir məsafə, nəinki yəni uzaq bir şey. Bir də bilirsiniz, məsələni biraz da missiyadan çıxardıb real şəxsə köçürəndə, istər onu imam kimi, istər ilahi övliya kimi, insanın yəni munisi kimi bu həqiqətən ürəyə çox təsir edir. Və doğrudan da siz dediyiniz kimi ustad, bu ancaq şiənin mənbələrində var ki, dəqiq bilinir kimdir və necə yaxınlaşmaq olar bütün detallarına. Mən öz adıma deyirəm ki, əgər belə olmasa, yəni insanın zehnini qane eləyə bilməz, əql qane ola bilməz və insan heç vaxt müntəzir ola bilməz. Mən elə hesab edirəm. Çünki insan psixologiyası yəni daha real bir şeyləri algılayandan sonra o nəsə eləyə bilər. Onsuz da hələ yenə də bir pərdə var, yenə də bir qeyb məsələsi var. Amma bunu bir dəfə də qeyri-müəyyən bir şəxs kim olsaydı bu heç vaxt yəni biz nə olardı? Bir xəbər olardı. Bu artıq cəmiyyətin və fərdin inkişafında, cəmiyyətin və fərdin nə bilim belə deyək mənəvi cəhətdən və digər cəhətlərdən qabağa getməsində elə biləm ki, heç bir rola malik olmazdı. Mən elə hesab edirəm. Bəli, elə siz danışa da, yəni bir anlıq o hiss gəldi ki, nə böyük xəbərdir əslində, nəinki sadəcə bir xəbər. Bəli. Çox sağ olun. Mən özüm dözdə, mən də Hacıya təşəkkür edirəm. Bir neçə dənə nüansları dedi, vallah, doğrudan da elə bayram günü ərəfəsində doğrudan da yaxşı nüanslardır. İmamın insana nəzəri, xüsusən o ayə, həmişə o ayəni, mənim xatirimdən çıxmışdı o ayə hacı, onu adətən həmin o elə ruhanilərdən də, ruhanilərə də tövsiyə olunur ki, onlara nəsə sədəqə verəndə filan, deyirlər ki, Peyğəmbər sünnəsidir bu ki, həmin adamı dua eləsinlər. Çünki Quran belə buyurur. İndi siz onu Məhdəviyyətlə əlaqələndirməniz çox möhtəşəmdir. Doğrudan da İmam Zaman əleyhissalam elə həmin Peyğəmbərin işini həyata keçirəndir və imamın insanlara, ümmətinə duası bu, bilirsiniz, bunu insan hiss eləsə ki, imam məni tanıyır, əməllərim ona təqdim olunur və imam məni dua eləyir şəxsən, bu özü yəni çox möhtəşəmdir. Bizdə üzr istəyirəm, xanım xatimə verməmişdən qabaq bu cümləni deyim. Bizdə belə bir söz var. Məsələn, bəla gələndə adamdan yan keçəndə deyərlər, anan ya atan namaz üstündə olur. İndi İmam Zaman bəşəriyyətin, ümmətin atasıdır da. Şeyx Müfidə məktublarının birində bilirsiniz də orada deyir ki, Şeyx Müfidə məktubda deyir ki, əgər bizim sizə nəzərimiz olmasaydı, bəlalar sizə sel kimi hücum edilər. Bu gün hacı demiş, bizim əgər başımızdan bəlalar
kənardırsa, həm özümüzün, həm etiqadımızın, dinimizin, bu hamısı o Həzrətin varlığındandır və belə bir şeydir. Bu həqiqətin varlığı da insanın belə deyək, praqmatik din yaşamasına, praqmatik və real bəndəliyinə bir mənada stimul verir valla. Bax, bunları mən elə sualda onu demək istəyirdim ki, insan canlı ilahi övliyanın varlığını və onunla bəndə yəni ümmət rolunu ki oynayır, bu daha praqmatik bir bəndəlik olur. Həm də məna tapır hər Bəli, şey hər şey bundan məna sonra. tapır valla. Valla hər şey məna tapır. Çox sağ olun. Minnətdaram Sağ qonağımız olasınız. olduğunuz Allah üçün, razı olsun. zamanınızı, Çox sağ olun. enerjinizi ayırdınız. Var Biz də olasınız. təşəkkür edirik. Çox Allah sağ olun, razı olsun. Şəray. Təşəkkür edirəm mən də hər birinizə.